Son illərdə Azərbaycanın təşəbbüsü ilə həyata keçirilən bir çox nəhəng layihələr regionun, Avrasiya məkanının enerji və nəqliyyat xəritəsini dəyişdirib, bölgənin və daha geniş coğrafiyanın inkişafına mühüm təsir göstərib. Ötən gün Azərbaycanla İran arasında yeni kommunikasiya bağlantılarının yaradılması haqqında anlaşma memorandumunda rəsmi Bakının geostrateji müstəvidə yeni qələbəsi tarixi əhəmiyyətə malik hadisədir. Memorandumun məqsədi isə ondan ibarətdir ki, Zəngilandakı Ağbənd kəndi üzərindən Araz çayı üzərindən iki körpü çəkməklə burada İran ərazisinə tranzit vasitəsi, tranzit kimi istifadə edərək Naxçıvana daxil olmaq, orada da Türkiyə, İran, Azərbaycanı birləşdirəcək həm dəmir yolu, həm avtomobil yolu daxil olmaqla yeni bir koridorun əsasını qoymuş oluruq. Burada eyni zamanda elektrik xətlərinin də çəkilməsi nəzərdə tutulur, hətta rəqəmsal bir fibroptik xətlərin çəkilməsi də gələcəkdə nəzərdən keçirilə bilər. Ermənistan il yarım ərzində Zəngəzur dəhlizinin yaradılmasına maneçilik törətdi. Müxtəlif bəhanələrlə qəsdən onu əngəlləməyə çalışdı. Baxmayaraq ki, bu dəhlizin yaradılması iqtisadi cəhətdən ciddi problemlər yaşayan Ermənistanın özü üçün olduqca mühüm əhəmiyyət kəsb edir. Əgər Nikol Paşinyan vaxtında Azərbaycanın müraciətlərinə düzgün şəkildə və lazımi cəhətdən cavab versəydi, biz artıq Zəngəzur, Şərqi Qərbi Zəngəzur layihələrinin reallaşacağını görmüş olacaqdıq. Biz İranla əldə etdiyimiz nəticə ondan ibarətdir ki, Ermənistan Cənub-Şimal və Cənub-Qərb istiqamətindəki çox və vacib nəqliyyat dəhlizindən də məhrum olmuş olur. Zəngəzur dəhlizindən Azərbaycanı təzyiq aləti kimi istifadə etməyi planlaşdıran Ermənistan özü təzyiq altına düşdü. Artıq İrəvan rəsmi Bakı ilə Şimali Zəngəzur dəhlizinin açılmasını yeni şərtlər və şəraitdə müzakirə etməli olacaq. Bu dəhliz isə ya açılacaq, ya da Ermənistan özünü təcrid şəraitində yaşamağa davam edəcək, onu da edə bilsə. Süleyman Həmidov, Sərxan Daşdəmirov, İTV Xəbər.